40 yaşı keçmisinizsə, ekrana yaxın əyləşin. İki eynək gəzdirmək artıq keçmişdə qaldı. Eyni anda həm yaxın, həm orta, həm uzaq məsafəni rahat görə bilərsiniz. Bu gün sizə müştərimiz üçün hazırladığımız sifarişi göstərmək istəyirəm. Müştərimiz həm rahatlığı, həm də dizayn ilə seçilən Calvin Klein çərçivəsini seçib. Çərçivə yüngül, davamlı asetat materialdan hazırlanıb. Bu çərçivəyə isə Yaponiyanın məşhur Seiko brendinə məxsus proqressiv şüşələr hazırlanıb. Bu eynək müştərinin gündəlik həyat tərzinə uyğun fərdi şəkildə hazırlanıb. O, avtomobil idarə edir, kompüter və telefonla işləyir, eyni zamanda kitab oxuyur. Buna görə də eynəyi çıxartmadan hər məsafəni görə bilir. Üstəlik şüşələrin üzərində həm zərərli mavi işığı, həm də ultrabənövşəyi UV şüaları azaltmağa kömək edən xüsusi qoruyucu örtük mövcuddur. Nəticədə müştəri sadəcə bir eynək almır. O, gün ərzində daha rahat, daha komfortlu və keyfiyyətli görmə təcrübəsi əldə edir.